Bak, bir ildən artıqdan sonra dəyişiklik baş verib ki, mən izləyirəm. Nə dəyişdi? İnsanları deyirlər ki, biz qaytarmaq istəyirik. Bir ildən artıqdan sonra deyəndə ki, dekabrda dəyişiklik biz bura qaytarmaq qaytarmaq istəyirik. Dəyişiklik daha gün xanım xüsusi. Bilirəm, bilirəm. Biz deyirlər ki, insanları nasiona qaytarmaq istəyirik. İnsanları nasiona qaytarmaq mümkün deyil. Yəni çıxan çıxıbdı. Burada hədəf ola bilər ki, Naxçıvanda qalan insanların çıxmasının qarşısını almaq. Yəni heç olmasa kim qalıbsa onlar qalsın. Onların qalması üçün də, onların qalması üçün də. Bax, bu günləri Naxçıvanda maldarlıq mən bilən məhv olub gedir. Niyə? Çünki keçən ilə qədər yemin qiyməti xeyli baha idi. Xeyli baha idi. Ona görə də insanlar saxlaya bilmədilər, mallarını satdılar, kəsdilər, başlarını elədilər. Bu gündə əks proses baş veribdir. Yem düşübdür, iki qat ucuzlaşıbdır. Niyə? Çünki insanlarda mal yoxdur. Amma saxlamaq istəyirəm. Yəni, bazar artıq otu alan yoxdur. Bəs bu şəhər rayonu, hani öz rayonumuzdan götürəm deyə misal çəkirəm ki, şəhər rayonunda bir dənə istehsal müəssisəsi yoxdur, böyük istehsal müəssisəsi. Ayrıca Naxçıvanda bəli, bir dənə konserva zavodu açılsa deyək ki, insanların oradakı meyvəsini, bax, Türkiyə modelini biz tətbiq eləsək, nə qədər irəli gedərik. Türkiyədə bir çox məhsulların qiyməti əvvəldən bəlli olur. Yəni dövlət ona qiymət müəyyənləşdirir. Tutaq ki, fındığın bu ilki alış qiyməti 3 manatdır. Qozun alış qiyməti 5 manatdır, badamın ki, bu qədərdir və insan da bilir ki, bugün məhsul istehsal etsə, onu 3 manata ən azı satacaq. Yəni, dövlət alır da bunu, fabrikalı alır, alır. Bunu 3 manata satır, ona görə də hesab kitabını aparır. Baxır ki, 3 manat buna sərf edirsə, ora yatırım eləyir, ora şey eləyir. Amma bu günlər bizdə necədir? Bizdə insanlar istehsal, bir şey istehsal eləyirlər, bunu neçəyə satacaq? Heç bir təsəvvür yoxdur. Əminət yoxdur. Heç bir təsəvvür yoxdur.